Mart tarixində Yeni Yetimlərin Olimpiya Oyunlarının yüngül atletika idman növü üzrə Avropa təsnifat yarışlarına hazırlıq çərçivəsində könüllü hakimlərin təlimlərinə start verildi. Təlim zamanı ekspertlər tərəfindən iştirakçılara qaçaqış növləri, nizə atma, tullamalar haqqında geniş məlumat verilib. Qeyd edək ki, İrəli könüllülər mərkəzinin rəhbəri eyni zamanda Yeni Yetimlərin Olimpiya Oyunlarının Avropa təsnifatı yarışlarının yerli təşkilat komitəsinin könüllülərlə iş qrupunun rəhbəridir. Müzik Mart tarixində İrəli İctimai Birliyinin Beynəlxalq Qələğələr Mərkəzinin təşəbbüsü ilə irəli üzvləri üçün Avropa Gənclər Parlamentinin təqdimatı keçirilib. Görüşdə Avropa Gənclər Parlamentinin rəhbərliyi və Avropa Gənclər Parlamentinin aktiv məculları iştirak ediblər. Tədbirdə Avropa Gənclər Parlamentinin fəaliyyəti və gələcək planları haqqında danışıb. Qeyd edək ki, Beynəlxalq Gənclər Fondu Avropa Gənclər Parlamentinin ən yüksək tədbirlərindən biridir. MÜZİK 1 mart tarixində İrəli Məktəbli Klubu tərəfindən məktəblər üçün insan alverinə qarşı mübarizə mövzusunda təlim keçirilib. Mövzu çərçivəsində məktəblərə insan alveri nədir, insan alverinə qarşı qorunmağın üsulları, insan alverindən zərər çəkmiş şəxslərə köməkliyi göstərməyin yolları haqqında ətraflı məlumat verilib. Həmçinin məktəblərə "İnsan alverindən özünü qoru" adlı kitab və bukletlər paylanıb. Qeyd edək ki, Məktəbli Klubu İrəli İctimai Birliyinin məktəblərlə bağlı keçirilən tədbirlərə məhsul olan bir mərkəzdir. 12 mart tarixində Gənclərin fərdi inkişaf proqramında yer alan İrəli Təhsil və Kariera Mərkəzinin təşkilatçılığı ilə keçirilən "Təcrübə Təhsil Yardımı" layihəsi çərçivəsində növbəti görüş baş tutub. Görüşdə təlimçi Tamerlan İsmayilov tərəfindən ünsiyyət bacarıqları mövzusunda təlim keçirilib. Təlim zamanı iştirakçılara ünsiyyət bacarıqları haqqında ümumi məlumat, eyni zamanda könüllülük fəaliyyətinin müstəqil və professional formada təşkili, gənclərlə ekspert qurumlar arasında əlaqələrin yaradılması arasında geniş müzakirələr aparılıb. 15 mart tarixində İrəli Tədqiqatlar və İnnovasiya Mərkəzi tərəfindən start verilən Make a Choice layihəsi çərçivəsində ilk təqdimat keçirilib. Təqdimatda ilk olaraq Almaniyada təhsil, tələbə mübadiləsi haqqında geniş məlumat verilib. Daha sonra layihə iştirakçılarının sualları cavablandırılıb. Qeyd etdik ki, layihənin əsas məqsədi xaricdə təhsil almaq istəyən gənclərə xarici universitetlər, onların yerləşdiyi şəhərlər haqqında geniş məlumat verməkdən ibarətdir. MÜZİK 15 mart tarixində İrəli Beynəlxalq Əlaqələr Mərkəzi tərəfindən start verilən Young Travel sahəsi çərçivəsində ilk seminar keçirilib. Seminarda spikerlər qismində Vüsal Qurbanov, Elmar Quliyev, Fərid Abbasadə çıxış ediblər. Spikerlər seminar iştirakçılarına öz səyahətləri zamanı yaşadıqları maraqlı hadisələrdən və xarici ölkələrdəki təcrübələrindən danışıblar. Görüşdə həmçinin spikerlərin səyahətlərdə çəkdikləri foto və videolar nümayiş olunub. Qeyd etdik ki, layihənin əsas məqsədi gəncləri xarici ölkələrə getməyə həvəsləndirmək. Onları bu barədə məlumatlandırmaq və dünya görüşlərini artırmaqdır.